Aa, hanım biraz yavaş olun. Getti. Sür. Hadi ne olur. Arkamızca bir maşın düşün. O benim maşınım. Bəs pulun qalığı? Sabahın xeyir, ağası. Sabahın xeyir. Yine bakırsan. Teze ne var ya burada? Bizim baklar, canikler var diye. Yazdım gerisi. İndikiler bir derdi bir sümür. Ay seni. Bura bak. Dünen çok gözledim ha seni. Bağışla. Maraklı bir müşteri düşmüştü. Ona göre de biraz ləngidim. Aha. Ay sağ ol, bir görme. Yok. Elə bilirsen yadımdan çıkıp. Ama indi yok, akşam. Mensiz olmaz, işten sonra. Deyin görün bura. Bir dedi, Türk'ün sözü bu qəsdi hardan oxumaq lazımdı? Döyürdən. Ha? Ne dil dedi bu? Mongol dilində. Ha. Mongol dilində bilirsən. Akademiksən. Mən rəhmətli atova, həm də rəhmətli anova deyirdim ki, sən böyüyəndə çox uzağa gedirsən. Həvə, bundan uzaq olmur ki. Murat, salam. Ha, salam Gülya. Oy, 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 mən kimi görürəm? Mənim ürəyim, mənim həyatım. Oo, sən Çin dilində də oxuyursan? Çüşka, Çin dilində yox, Mongol dilində. Bu dəfə mənim əlimdən heç yerə qaça bilməzsən. Axı sən, yəni sən görmürsən ki, mən səndən ötürü alışıb yanıram. Bəs sən niyə mənə qarşı bu qədər laqeydsən, hə? Mənim balacım, mənim əzizim. Murad, ona deyən ki, mən daşdan döyürəm, amma mən kişiyəm. Necəsən, Murad? Sağ ol. Aa, köynəyin niyə belə əzikdir?
Gel gede eve gel. Bütün köyün evlerini yumuşam ütüləmişəm. Gel gede. Qayıtmaq pis aləmətdir. Sonra mütləq gələrəm. Aparım səni. Yo, mən çörək almağa gedirəm. Amma hələ qayıdacağım mənim öz üzüm. Murat gözləyəcəm ha. İşlərim. Nə lazımdır? Bağışlayın, mən Ayda xanımı görməliyəm. Buyurun keçin, 4-cü mərtəbədə. Sağ olun. Buyurun. Hər vaxtınız xeyir. Salam. Biz artıq kranı düzəltmişik. Çox sağ olun. Mən sürücüyəm. Dünənki taksinin sürücüsü. Siz bunu yaddan çıxarmısınız. Mən sizi usta ilə səhv salmışam. Bağışlayın. Bir dəqiqə gözləyin. Buyurun. Əziyyət çəkmisiniz. Bir dəqiqə. Dayanın. Xahiş edirəm. Siz indi boşsuz? Boşam. Onda mən aşağıda gözləyin. 5 dəqiqə gəlirəm. Bir saatdan sonra özüm əlaqə saxlayaram. Zəng eləyərəm, dedim axı sənə. Aydındır. Hə, yaxşı, hələlik. Hə, oldu. Alo, yox, indi vaxtım yoxdur. Mən özüm əlaqə saxlayaram. Niyə dayanmışım? Demədiz ağa, hara? Gedək. Yüngüldülər, çox sağ olun. Yeri gəlmişkən sizə necə müraciət edin? Adım Murad. Mənim Saidə. Bilir. Baxmış. Hə, vəsiqə. Bugün məni müflis elədiniz. Yaxşı ki, üçüncü paltarı sizə göstərmədim. Yoxsa onu da almalı olardım. Adətən sürücülər müştərilərlə söhbət eləməyi xoşlayır. Xüsusilə qadınlarla. Elədir. Məncə bu düzgün deyil. Niyə? Şəxsən mən mane olmaq istəmirəm.
Doğrudan. Mənim elə gəlir ki, bu paradoksdur. Deyirlər, söhbət uzun yolu qısaldır. Amma yenə də yol boyu düşünmək... Daha yaxşıdır, hə? Hə, elədir. Tamamilə düzdür. Hə. Hə. Bir dəqiqə gözləyin. Hə. Mən heç nə deyə bilmərəm. Qoy fikirləşim. Hə. Yox. Gidey. Hara? Eve. Gelin. Buyurun. Çay istəyirsiniz? Yox. Bəsdir? Bu çoxdur. Bəs eləyər. Etiraz eləməyəcəm. Yoxsa yenə inciyərsiniz. Düzü, biraz ağılsızlıq elədim. Yəqin mən özüm də nəyisə düzgün eləmədim. Bağışlayın. Mənə ara bir maşın lazım olur. Bəlkə nömrənizi verəsiz? Əlbəttə, yazın. Çantanızdadır. Sağ olun. Deyin yazım. Bugün de bunları unutublar. Hop. İndikiler pivede ölçü. Sen yadıma gelmez piveler kabaklar idi. Jigulovski, Baçkavoy. İndikiler hamısı kimyadır. İçmeyi olmuş.
Vəziyyət gərgindir. Yenə nəsə olub? Neftin qiyməti enib. Yəni, bu belə vacibdir. A, sən qəcəcə toxunmursan. Bazar iqtisadiyyat, niyə bazar? De görüm, özün necəsən? Hə? Deyirəm, özünü necə hiss edirsən? Nə bilim. Axır vaxtlar havam çatmış. Bir gün vaxt tapıb gedər həkimə. Narahat olma, həkim dostumdur, pulsuz olacaq. Bunları da içmək olmur, başdan ayağa ximiyyəti. Yaxşı, mən də yavaş-yavaş gedim. Sər, maşını ustaya göstərməliyəm. Hmm. Nədir, daha qapını da bağlamırsan? Bu vaxt səndən başqa mənim yanıma kim gələ bilər ki? Elə bil zəlzələ olub, buralarda. Gəl, gəl xörəyini soyutma. Bəs də orada burada yediyin. Hı-hı. Biraz da ev yeməyi dat. Ah. Balıqları heç olmasa vaxtı-vaxtında yemləyirsən? Bunlar ölsə uşaqlar səni bağışlamayacaqlar, ha? Görəsən, nə vaxtsa geri dönəcəklər. Yedin, nuş olsun. Hı-hı. İç. Lena'nın, uşaqların yeri görünür. Hardadır bunlar? Hollandiyada. Əlaqəniz var? Ara bir zəng eləyirdi. Allah lənət eləsin xallı iblisə. Gör nə qədər ailələri dağıdıb. Nə qədər həyatları puç eləyib. Yaxşı, soyun. Soyun da. Sənə demirəm, soyun. Güya ki, Lenadan başqa heç kəsin qarşısında soyunmamısam. Mən də ki, heç vaxt çılpaq kişi görməmişəm. Soyun görüm, çıxart köynəyini, çıxart, çıxart. Dayan, dayan, maykanı da çıxart. İşe düşmədik. Amma cansılı kişisən, ha. Hələ bir qalstukda keçirəydin. Yaxş. Mən bugün evi yığışdırmıram. Çünki deyirlər, gecə ev sürmək pis əlamətdir. Sən açarı bəri ver. Sabah gəlib özüm yığışdıraram. Sənsə dincəl. Belə. Hə, bir də sevin ki, mən hələ səni şalvarını soyunmağa məcbur eləmədim.
Yəqin eşitmisiniz. Neşe vaxtı taksi sürücülərinə hücum eləyən bir manyak peyda olub. Tapa bilmirik. Sizin köməyiniz lazım. Hər halda bu barədə eşitməmiş olmazsınız. Bu adamdan şübhələrik. Ne olur? Salam. Salam əleyküm. Görməmsiniz. Kimi saxtarırlar? Mən dünən heç nə eşitməmişim. Mən də eşitməmişim. Götürün, lazım olar. Dünən yenə Əhmədlidə bir taksi sürücüsünü öldürüblər. Son bir ayda bu ikinci qətli hadisəsidir. Buyurun. Baxın, görün, tanış gəlmir. Reis, mən bu adamı görməmişəm. Tanıya bilmirəm. Yox, mənə də rast gəlməyib. Ola bu mənim qaynatama oxşayır. Elə bilib bir almadı, iki yerə bölünür. Yaxşı hala. Buyursun. Lazımdır, ünvanını verim. Ciddi deyirsən? Reis zarafat eləyir. Sadəcə onun qaynatasından zəndi zəhləsi gedir. Yaxşı, diqqətli olun. Necə deyərlər, ehtiyat edin yaraşığıdır. İşdir, şübhələ bir şey görsə, süründüz şöbəyə. Hə, arxa olun. Özünüz ağıllı adamlarsınız. Yaxşı, mən gəlir. Hələli reis, sağ ol. Mən o rəhmətliyi yaxşı tanıyırdım. Əsil kişiydim. Yazıq. İki uşaq yetim qaldı. Coğrafiyadan dərs deyirdi məktəbdə. Sən öl, o bizim hamımızı bir-bir dənləyəcək. Bir şey fikirləşmək lazımdır. Bax, elə özün də fikirləş. Ax, sən bizim şanlı partiyamızın keçmiş bosslarındansan. Bütün qələbələrimizin təşkilatçısı. Qulaq asın uşaqlar. Mənim təklifim var. Deməli, hamınız mənim telefon nömrəmi öz telefonunuzun birinci düyməsinə salın. O əclaf, işdir birdən. Hansınızın maşınına minsə, fürsət tapıb çağırış düyməsini basın. Birazdan zəngi kəsin. Onda mən hər şeyi başa düşəcəm. Elə həmin dəqiqə həmin adama zəng eləyərəm, o da mənə harada olduğunu işarələrlə birtər başa salar. Çalışın, maşını asta sürün. Vaxtı uzadın. O vaxta qədər də mən hamınızla əlaqə saxlayıb özümüzü çatdırarıq ora. Və o bir namusun anasını ağlar qoyarıq. Birdən başa düşsə, qaçsa onda nə olsun? Sonra da deyirsən ki, qaynatamın mənə zəhləsi gedir. Gedər də. Nəyə görə? Ona görə ki, başın bomboşdur. Yaxşı görmək. Qaçır qaçsın da gözüm aydın. O qaçar, sənin də başın sağ qalar. Vəssalam. Bir də ödəyən görmək. Bəs mənim qaynatamın bura nə dəxli var? Keyfdir. Baba, klientin gəlir. Görmüşsən, İran. Yaxşı. Ay qızlar, gəlin mən sizə aparım. Doğrudan da oxşayır. Oyna bax. Bircə onu bilirəm ki, sənə sözüm üçün deyəndə xoşuna gəlir. Yaxşı, bəsdir. Nə bəsdir? Bu barədə sonra danışaq. Sonra nədə alacaqsan? Mən gəlirəm. Orada biabır elədiyim, bəsdir. Yaxşı, qutar. İndi yeri deyil. Daha səndən heç yana bilmir. Bağışlayayım, daha gedə bilməyəcəm. Necə yana gedə bilməyəcəm? Düşün. Bu nə eləyir? Dedim ki, düşün, tez. Çıx, tez. Nə olub axı, niyə getmirsən? Al, götür. Nə inirəm bunu? Thank you.
Eş səhv eləmişik. Həmin adam deyilmiş. Amma zalim oğlu Məmmədin qaynatasına necə oxşuyurdu. Alo. Hər vaxtınız xeyir. Aidədir. Murad, eşidirəm. Tanıdım. Sizin de boşsuz. 10 dəqiqə boşalacağım. Sizi ofiste gözləyəcəm. 20-25 dəqiqədən sonra orada olaram. Yaxşı. Mən. Tanıdım. Onda gedək. Dükkanlara. Gödəkçəniz mübarəkdir. Təzə deyil, sadəcə təzə yuyulub. Gedək çimərliyə. Axı mövsümü deyil. Bugün bizə xarici qonaqlarımız gəlir. Odur ki, anlayırsan da. Azad bir quşam. Dənizə. Dənizə. Niyə məndən bir dəfə də olsun, heç nə soruşmamısınız? Bu yaxşıdır, yoxsa pis? Hərdən yaxşıdır. Bəzən istəyirəm ki, kimsə mənə sual versin. Bir şey soruşdum. Birdən sualım yerinə düşmədi. Onda cavab da yerinə düşməyəcək. Maşında susa gələndə bilirsiniz nə fikirləşirdim? Yox. Fikirləşirdim ki, sizin sükutunuz çox səmimidir. Yəni, belə də olur? Əlbəttə. Son illər mənim buna əmin olmağım üçün kifayət qədər vaxtım olub. Bəzən sükut da söz kimi səmimi və ya saxta ola bilər. Bir də görürsən, insanlar bir-biri ilə yola getmirlər. Küsürlər. Dalaşırlar. Düzü burada yaxşı heç nə yoxdur. Amma bunlardan nə qədər qəribə olsa da səmimiyyət var. Burada bir aydınlıq var. Daha bir şeylər də var. Bəzən insanlar bir-birinin üzünə gülür. Qucaqlaşırlar. Nə bilim, hal-əhval tuturlar. Bir-birlərin dərdinə şərik olurlar. Yəni, hər şey necə olmalıdırsa, elə də davam edir, elə də baş verir, bircə şeydən başqa. Bütün bunlarda bir damcı da olsa səmimiyyət olmur. Demək istəyirəm ki, sükut da insan münasibətlərinin tərkib hissəsidir. Əlbəttə, əgər o səmimidirsə. Sizə elə gəlmir ki, mən boşboğazlıq edirəm? Yox, qətiyyən. Qısası, demək istəyirəm ki, normal həyat və səmimi insanın münasibətləri bir ayrı. Özünü bu münasibətlərin və həyatın yerinə sırayan ritualsa bir ayrıdır.
İnsanların həyatı nə qədər maraqlı olursa olsun, bu ritual onların yaşayışında çox böyük yer tutur. Adətən belə olur. Çayımı soydu. Birini də sifariş eləyək. Deyəsən çox yorucu danışdım. Elə mənim sükutum kimi. Murat, sen komünist olmuşsan. Çattırmadım. Bana da imkan vermediler. Bilirsen ne var Murat? İsteyirəm siyasetle meşgul olun. Oyun getdiğim, partiyaları gezdiğim, deyibim, nizamnameleri okudum. Ve sonra? Beğenmedim. Neyi, partiyaları? Yok, nizamnameleri. Hamısında da aynı şeydir. Demokratiya, sosyal da bilim bakışlar, debatlar, nizamnameleri eğer hamısının eynisi, niye meydanlarda vuruşurlar, dövüşürler birbirinin başını yarılarak ne için? Yaxşı, yaxşı, əsəbləşmə. İndi neyin emeği fikrindəsən? Siyaset beni daha rahatsız, daha rahatsız çekin özü. Geceler de yoxma geçeyim. İstəyirəm bir partiyamız olun. Hansının? Uzağa gitmərəm. Evimize hansı parti yakındırsa oran. Bu da kimya, bu da kimya. Ay seni. Belki ben sizi şam yemeğine davet edeyim. Ben yine neyse düzelemedim. Dostlarımla ben bir eneneye sadıkıyım. Biz her ayın 13'ü bir yere yığışıp nahar eləyirik. Yeri gelmişken bugün ayın 13'üdür. Siz beni orada davet eləmək istəyirsiniz? Bu kişi məclisidir. Qadınlara nifrət edirsiniz, nədir? Yox, əksinə, niyə ki? Onların hərəsinin öz ailəsi var. Bəs sizin? İndi yoxdur. Onda mən sizinlə gedirəm. Axı... Onlar sizi oxşayırlar. Onlar məndən də yaxşıdırlar. Onsuz da mən sizinlə gedəcəm. Siz məni başınızdan eləyə bilməyəcəksiniz. Olar. Olar. Salam. Salam. Tanış olun. Ayda. Salam. Aleyküm salam. Ümid varım size mani olmadı. Əksinə, Ayda hanım, siz nə danışırsınız? Eğer bilseydiniz, bu iller ərzində biz birbirimizi o kadar bezdirmişik. Buyurun. Sağ olun. Odur ki, siz bizim için...
Çingiz davam elə. Səhrada bulaq kimi. Kifayətdir. Çingiz bizim rəssamımızdır. Mən onun geniş təxəyyülünə o qədər ümid bəsləyirdim ki. Amma görünür yanılmışam. Çünki o özünü yalnız Çingizin rəsmlərində biruzə verir. Hüseyn, bəlkə məharətini göstərəsən? Yağışdan sonraki yağmur kimi. Vay, vay. Başqa məsəl tapmadın danışasan. Düz deyibləri, qaradan o yana rəng yoxdur. Hüseyn bizim mikrobiologdur. Sadiq. Bu yaxınlarda o mənə öz iki kitabını bağışlayıb. Mən də onları oxudum. Bir şeyi başa düşdüm ki, hələ o səviyyəyə çatmağıma çox qalıb. Rafiq, bəlkə bir söz deyəsən. İstəməz. Yoxsa mənə də şərəfləndirmək istəyirsən. Rafiq bizim təhlükəsizlik texnikası üzrə mühəndisimizdir. Görürsünüz necə ehtiyatlıdır. O hətta ofisanta qayğanaq sifariş eləyəndə belə yumurtanı qabaqcadan sındırmağı tövsiyə edir. Amma bunların hamısı keçmişdə qalır. İndi isə rəssam mebel ustası. Hə. Mühəndis lift təmir eləyir. Mikrobiolog isə balıqçılar üçün xüsusi qurt yetişdirir. Tamamilə doğrudur. Murad isə Murad taksi sürücüsü. Yaxşı ki, vaxtında maşın ala bilib. Mən isə təvazökar, musiqi professoruyam. Odur ki, mənə allatmaq istəyəndə saxta notu o dəqiqə hiss eləyirəm. Oh, bravo. O çörəyi mənə ver. Bu qız kimlə gəlir? Muradla. Belədir. Lap nazir arvadına oxşayır. Hansını alır? Suyu da ver. Ay, sağ ol. Hüllü boyunun. Xahiş eləyirəm. İçək Ayda xanımın şəhəni. Sağ ol. Çox sağ ol. Gələk mənim üzrlü sayasızda. Sağ ol. Mənə bax, sən sus. Sağ ol. Düz deyil. Getdi. Nuş olsun. Profesor, tez anekdotun yoxdur. Niyə yoxdur? Günlərin bir günü bir çəpgöz Singapurdan gəlir Şəkkir. Hacı daha görürsün. Bu nə görkəm? Bu maraqlıdır. Mələbə, bağzala qar yağır. Yanır, ey. Arka görə biri də siz onlar, tez, tez. Ye, nuş olsun. Zabana bax, ey. Gör bir stəkan arağa, bir parça çörəyə görə. Ziyalı bir insandır, küçək yaşına çevrilər. Ayağa qalx. Ayıbdır. Aramızda xanım var. Yazıq acıda, neynəsin? Diz çök. Ölsün, ya qalsın. Ölsün, ölsün. Edam olunsun. Bu da bizim dostumuz. Yok, kalsın. Aferin, aferin. Ayda hanım, bakın da. Hanım seni bağışladı. Biz de onun kararıyla razılaştık ki, geleceğe de dikkatli ol. Kerim bizim dostumuzdur. Emekler artisti. Vaktiyle Hamlet'in, Kefli İskender'in benzersiz obrazlarını, rollarını yaradan bir insandır. İndi isə belə də. Bəlkə bizə aydınlaşdırasan nə baş verir, hə? Bəlkə yeni il gəlib, bizim də xəbərimiz yoxdur, fil qulağında yatmışıq, hə? Başa sal da. Bir nəfər kasıb olmayan, çox da kasıb olmayan adamın oğlunun ad günü idi, hə? Varisdəki Çaxta babanı hədiyələri çox sevir. Odur ki, sevgi dolu ata öz oğlu üçün əməlli başlı, qarqızlı, yolkalı, şaxta babalı bir ad günü keçirdi. Mən də fikirləşdim ki, evə gedib bəynimi dəyişsəm, eləsəm gec olacaq. Ona görə gərək məni bağışlayasız. Hə, deyirəm bəlkə balaca bir musiqi fasiləsi elan eləyə. Yaxşı olardı, bəyənilsin. Pis olmaz. Hə, onda mən getdim. Get. Thank you.
İndi isə rəqs vaxtıdır. Oradan bir şampan ver. Yakışsından. Özün bilirsin. Hades. Sizin istiqanlı həm də gözəl dostlarınız var. İndi düşündüm ki, sizin barənizdə heç nə bilmirəm. Deməzdim ki, maraqlı mövzudur. Bəlkə bir neçə kəlmə ilə deyəsiz. Deyərəm. Olmamışam, görməmişam, tutulmamışam. Mən professor dostunuzun bu halda nə deyə biləcəyini artıq bilirəm. Mən də bilirəm. Vay, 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 elə bu. Qaradan o yana rəng yoxdur. Düppədüz. Çox sağ olun. Ayda. Thank you.
Axşamınız xeyir. Salam. Daha doğrusu gecəniz xeyir. Mane olmadım. Yox, yox, mən hələ yatmamışam. Mən sabahki günlə bağlı sizinlə danışmaq istəyirdim. Qohumlarıma baş çəkməliyəm. Gedərik. Uzaq yoldur, tezdən çıxmalıyıq. Gecəyə ancaq qayıdarıq. Nə vaxt gəlim? Bu sizin planları pozmur? Yox, yox. Onda sizi səhər 7-də gözləyirəm. Baş üstə. Sağ ol. Xanım, olmaz. Mən adam gözləyirəm. Ay bacı, dedim ki, olmaz. Götürün bunları buradan. Ay, qəribə adamsız. Ay bacı, mən sizi apara bilmərəm. Ay xanım, sizə dedim ki, mən... O qədər dəyişmişəm ki, məni tanımadınız. Əslində, o qədər də dəyişməmsiniz. Bu komplimentdir. Yox, bu hissi. Amma olduqca şəxsi. Ana! Anacan! Anacan! Qızım! Ana. Niyə qabaqçadan gələcəyini xəbər vermədin? Sizi sevindirmək istəyirdim, ay anacan. Allah. Ata! Salam, ata! Hoş gəlmiş. Salam. Tanış olun. Bu Muraddır. Anam. Bu da atamdı. Çok şadım. Ne durmuşsunuz? Buyurun. Geleceğinizi bilseydin, ben de... Hazırlık görərdim. Eyibi yoxdur ana. Acından ölmürük ki. Gözləyərik. Ay da əzizim. Nə gözəl görünürsün. Çox sağ ol. Bəlkə bir kömək lazımdır. Axı biz yaxın qonşularıq. Qonağınız da var. Çox sağ ol. Ehtiyac yoxdur.
atanın xəsiyyətini bilirsən. İndi bütün həftəni bayquş kimi susacaq. Ana, mən artıq uşaq deyiləm. Böyümüşəm. Atan anan üçün sən həmişə uşaqsan. Hoş geldiniz. Tanış ol, sağ Murat ol. Bey. Hoş geldiniz. Sağ olun. Ayden nişanlısı. Eyleş. Tebrik edirəm. Ay kız adamı bir xəbər eləyərlərdə. Biz axı özgə deyilik. Hamımızı hoş gördük. Ramiz hoş geldiniz. Salam beleci. Tanış ol, Murat Bey. Hoş geldiniz. Riyaziyatçıdır. Çok şadam. Elim ver Ramiz'e. Salam beleyküm. Salam beleyküm, hoş gördük. Hoş vaxt olsunlar. Ay hoş gelmişsin. Tanış ol. Murat Bey. Murat. O alimdir. Ha? Alimdir. Ha, Neftat'tı o. Alimdir. Ha, nazirdir. Ha, nazirdir. Keyifdir. Aleyküm salam. Hoş geldin. Ayda, nişanlı nə yaraşıqlıdır, hə? Bilirəm. Nişanlı kimi hissediyorsunuz? Hı. Qaydana kimi dözməlisiniz.
Olar bu var da şəhərdə danışa. Salam. Salam Mələkim. Sən kimsin? Ha, uşaq gəkdi. Hamınızı xoş gördük. Allah mübarə eləsin. Xoş vaxt olsunlar. Bəs ağası? Yoxdur ağası. Görürəm. Öldü. Gecəykən elə yuxuda keçdim. Apardılar kəndə bastırmağa. Bəs uşaqları? Məryəm, Kamal? Onlara xəbər veriblər. Gələcəklər təyyar elə. Amma dəfnindən çətin çatanlar. Uzaqladılar Murad. Köçüm gedim buralardan. Başqa yerə. Elə bir yerə ki, orada məni heç kim tanımasın. Onsuz da mən alan yoxdur. Kimə lazımam mən? Kimə lazımam? Bəlkə biraz qısaldasınız. Deyəsən az. Favirim nə yaraşmaz. Şastak nə mod. Klanıs mami padrıqır. Biraz burdan yığaram. Olaq fıskırıq. Yaxşı. Salam Toma. Murad? Sən hara? Bura hara? Ay canım! Otur, otur qodun al. Çay, kofi, su nə istəyirsən? Sağ ol, elə mən iki dəqiqəliyə gəlmişəm. Bugün bizim bu şahzadənin toyudur. Təbrik edirəm. Çox sağ ol. Xoşbəxt olun. Haralarda sən, abalam? Səsin sorağı gəlmir. Anam o günü səri soruşurdu. Səmət də zəng eləmişdi. Dedim, vallah, mənim xəbərim yoxdur bu haralardadır. Bakıda yox idi. Salamazsa? Gördüyün kimi. Bir şey olmuyor. Nə ola bilər ki? İnanırsan, səhərdən başım giz gedir. Ayaq üstü durmaqdandır da. Yaxşı ki, anam bizdədir. Arvad bizdə olmasaydı, indi mən çoxdan o dünyalıq olmuşdum. Neçə ay ola görüşmürük? 3-4 ay. 3-4 ay? 3-4. Yadıma düşdü. Səmədin ad günündə. Amma əla kef elədi ya onda. Sən də pis görünmürdün. Şax bənzəmişdim. Bizdə o padrıqan var idi ha. Yaman sənə kəsirdi. Dedim az, o. Sən deyən oğlanlardan deyil. O aşiq-i sadiqdir. Toma. Ətər demişim sənə. Toma. Bir şey soruşum. O nə vaxt zəng eləmişdi? Lena, zəng eləyirik, amma biraz gec-gec zəng eləyirik. Axırıncı dəfə nə vaxt zəng eləmişdi? Axırıncı dəfə? Özü listədə mənim yadaşım Murad. Gör nə olur. O gündəmi Səmədə zəng eləmək istəyirəm. Götürmüşəm növrə, şaq-şaq-şaq-şaq yığmışam. İndi nə qədər istəyirəm onun adını çəkəm, adı yadımda deyil. Təsəvvür eləyirsən, ərimin adı mənim yadımdan çıxıb. Yadımdan ne? Təxminən də olsa yadımda deyil. Təxminən deyəndə ki, nə bilim,
Yadıma gəlir ki, harasa gedirdim, hansısa bir mərasimə. Özü də elə gözəl giymişdi Murad. Elə gözəl, ışıq, ışıq yanırdım. Şaq-şaq-şaq. Qapının ağzına çatanda telefonum zəng çaldı. Uşaqlar zəng eləmir. Elə məsələ də bundadır da. Nə vaxt zəng eləyir? Ay Allah, nə vaxt idi, nə bilim, nə vaxt idi. Svetanın toyundan biraz sonra. Çünki mən ədlərin adı gününə getməmişdim. Ona görə də mütləq ora gedib dəydim ki, fidan xətinə dəyməsin. Oradan da ora gedib. Özdə qara platya giymişdim. Pilləkanları düşürəm, bu ne? Biraz gecikmə görə polislə də dalaşdım. Ha? Yadıma düşdü. Yakalarsam... Tarkanın konsertinə getmişdim. Nə vaxt olub bu? Nə? Aa. Bütün şəhər o konsertdədir, sən xəbərin yoxdur. 3 həftə bundan qabaq. Ay Murad, Murad biz danışmadıq ki. Ay Murad, özü zəng eləmişdi, dedi hər şey yaxşıdır. Harada? Gözdeyin. Axır ki. Maşını durdurma. Bu saat yarın. Beketin kurumlarını yandır. Oyuncağların hamısına zeng gelelim. Tez ol. Oldu geldim. Ömer, kurumlarının yanında. Aydın oldu, başa ben düştüm. Geldim oraya. Geldim. Uşaklar beni de göz mü çattı? Gelsin. Alo. Bəli. Bəli, bəli. Uşaqlarla əlaqə saxladın, bilirlər. Bəli. Mən gəlirəm, yaxındayam. Bu saat gəlirəm. Ehtiyatlı olun. Lazımdır.
gelmişim otağına, oy adam seni gar. Bu Julia'dım. Bu da Ayda. Ben konuşuyam. Murat mene kardeşim kimidi? Büyük kardeşim kimi? Kardeşim kimidi? İndi bu açarlar. Mene lazım olacak. Bunlarsa hemşe seninle olacak. Mən dünənki axşama görə sizdən alibi tələb eləməyəcəm. Yəqin ki, dünən 10-11 arası sizinlə birlikdə olan 5-10 adam tapılar. Reis, yenə nə olub? Nə baş verib? Deməli, heç nədən xəbəriniz yoxdur. Yox. Dünən həmin o manyakı ölümcül döyüblər. Sonra da polisə xəbər veriblər. Bu doğrudan oldu? Nə cəb aradan çıxmayıb? Görəydiz o nə gündədir. Huşsuz vəziyyətdə onu tapdıq. Bugün səhərdən hər şey etiraf eləməyə başlayıb. Amma dəstəklə vətəndaşa hücuma görə hərənizə 5 il düşür. Nə danışırsan, rəis? Mən dünən axşam həmin vaxt aeroporta adam aparırdım. Rəis, dünən mən özümü elə pis hiss eləyirdim ki, bütün günü yataqdan qalxmadım. Ben dünen toydaydım. Ben kaynatama okşayan adama el kaldırarım. Arvadım beni öldürür. Düz değil. Öyle ben de. Ama Medin kaynatasını okşayan adama el vurma ola. Ala kaynanası boğar beni. Kimdi? Murat'dı. Senin öz açarın var axı. Ha.
Ay kimleri görürüm maşallah maşallah. Güzel cütüsüz görürüm. Ela yaraşırsınız. Talihinizi güzel görürüm. Güzel hanım. Bəh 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 bəh. Ooo yaraşıklı kişi. Sizin talihiniz güzel olmalıdır. Elini ver. Ver. Utanma ver. Onu da deyin ki sənə güzel geleceğim var. Düzdür, keçmişdə biraz qarışıqlıq olub, amma indi hər şey qaydasındadır. Çünki rastına yaraşıqlı, orta yaşında bir kişi çıxıb bəyin elə buldu. Bir də mən görürəm, dövlətli olacaqsınız. Oğullu, qızlı, nəvəli nəticəli olacaqsınız. Bu nədir? Sizi gələcəkdə böyük səyahət gözləyir. Daha nə istəyirsiniz? Hər şey əladır. Gözə. Haqqımı görün. Ver, ver. Xəsislik eləmə. Ay, sağ ol. Gəl gedək buradan. Hara? Harasa. Elə bir yerə ki, bizi orada heç kəs tanımasın. Bəs, əvvəl niyə getməmsən? Çünki əvvəl sən yox idin. İndi isə varsan. Tez olun, gəlin. Hə, gəlirik də. 6 aylıqsan. Elə elə, bizi o BMW-yə çatdır. Bəlkə əli günə bağlı. Həyləşin, gözəl xanım. Maşın da. Getdik. Tez sür, tez sür. Uzaqlaşırlar, tez ol. Sür də. Nədir, xoşuma gəlmir. Kefim belə istəyir sonra. Də, yaman tanış gəlir sifətim. Hə, əlbəttə, Murad müəllim. Səni tanımamaq olar. Yadındadır mən imtihanlarda necə incidirdim. Qiymət yazmaq istəmirdin. Axırı nə oldu? Sənin kimi indi 10 adamı 7 arxa dönənindən bir yerdə alaram. Alaram, heç neçəyə də sataram. Amma öz aramızda yaxşı işim var. Əsli sənin, cındır taksi. Başqa əlindən nə gəlir ki? Təmiz, vicdanlı Murad müəllim. Hayat onu. Gör indi sən kimsən, mən kim. Nədir, niyə saxladın? Düşün. Mən düşmürəm. Düşün, yoxsa... Düşmürəm. Nə eləmək istəyirsən? Nə demək istəyirsən? Nə demək istəyirsən? Polis çağırmaq istəyirsən? Gəl bura danışaq, gəl bura da. Kişi sən gəl bura. Bax məni, görüm nə deyir o. Şəkər. Lazım deyil, qoy getsin. Lazım deyil. Kişi sən gəl bura da. Gəl bura danışaq. Sakit ol. Hara gedirsən? Ya. Səni gücdə tapmışam.
mən. Qulaq as Murad. Bir gün deyil, iki gün deyil, neçə illərdə davam edir bu məsələ. Mən bu məsələni qurtarmalıydım, məni də başa düş. Axı sən onun haqqında bilirdin. Sadəcə olaraq məndən heç nə soruşmurdun. İmkan vermişdin ki, mən özüm bu məsələni həll edeyim. Ona görə də mən sənə minnətdaram Murad. Murad, mən bu adamı çox şeyə görə borçluyam, başa düşürsən. O məni yıxılmağa qoymadı. Nə olar susma, mənə bir kəlmə de. İstəyirsən vur məni. Səndən sonra aramızda heç nə olmayıb. Onun işləri düz gətirmir. Dünən ürəyi tutmuşdum Murad. Belə vaxtı mən qapını onun üstünə bağlaya bilməzdim axı Murad. Getmə. Bağışla məni Murad. Mən səni sevirəm Murad. Murad getmə. Məni tək qoyma Murad. Məni tək qoyma Murad. Dayan Murad. Bu nedir? İstanbul'a biletti. Biz dünən bütün gecəni sən axtarırdıq. Nə biləydim haralardasan? Sən gəl, nə onun, nə də öz həyatını məhv eləmə. Bu sənin axırıncı şansındır.